Ətirşah Ramazan ayı üçün iki möhtəşəm kampaniyaya start verir. 1. Hər müştəriyə 5 faizlik bonus kartı hədiyyə ediləcək. Bu kartla siz istənilən alış-verişdə ümumi məbləğin 5 faizini geri alırsınız və bu bonusları növbəti alış-verişlərdə Ətirşahın filiallarında istifadə edirsiniz. Bonusları yoxlamaq üçün sadəcə Ətirşahın tətbiqinə daxil oluruq, şəxsi kabinetimizi izləyirik. Bonus kartı Ramazan ayından sonra da keçərlidir. 2. 10 milli ətir hədiyyə. Ramazan ayı boyunca hər 20 azenlik alış-verişdə seçilmiş bu iki ətirdən 10 milli hədiyyə ediləcək. Beləliklə 20 azenlik 10 milli, 40 azenlik 20 milli, 60 azenlik 30 milli. Ramazan ayının bərəkətini Ətirşahla hiss edin. Ətirşah bir incidir.